Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radarından izlənilən atmosfer proseslərinə əsasən 8 sentyabr saat 12:00-də 250 kilometrlik radiuslu ərazidə qeyri-sabit yağıntılı hava şəraiti müşahidə olunur. Oğuz, Qəbələ, Quba, Göyçay, İsmayıllı, Ağsu, Şamaxı, Qobustan, Xızı Kürdəmir, Sabirabad, Hacıqabul, Abşeron rayonlarının bəzi ərazilərində aradır leysan xarakterli intensivləşən və şimşəklə müşayiət olunan yağıntılı hava şəraiti qeyd olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda qeyri-sabit hava şəraitinin davam edəcəyi, Dağlıq Şirvan, Şəki, Zaqatala, Quba, Xaçmaz, Abşeron xızı iqtisadi rayonlarının ayrı-ayrı ərazilərində -ayr -ayr aralıq şimşək çaxacağı, leysan xarakterli intensiv yağıntılı olacağı, dolu düşəcəyi proqnozlaşdırılır. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.